Hər insan üçün piyada gəzmək xeyirli deyil. Elə xəstələr var ki, 10 min addım atmaq onlara ziyan verə bilər. Bu sözləri STV ilə Araz FM radiosunun birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın həkimi, endokrinoloqu Dr. Lalə Alcan deyib. Arıqlamaq üçün olan o vasitələr var, o üsullardan. Hətta dediyim o 10 min addım yürüyüşü belə mən hər kəsə tövsiyə etmirəm. Onun belə əks göstərişi vardır. Məsələn, bir insan düşünün, 50 yaşında bir qadın düşünün. O qadın 135 kilo çəkilədi, 1.50 boyundadır. Mən o qadına desəm ki, xanım, siz gün ərzində 10 min addım atmalısınız, mən o xanımı gələcəkdə, heç gələcək olan 6 ay sonra ortoped travmatologun xəstəsi etmiş oluram. 135 kilo çəkili bir insan 10 min addım atan diz oynaq sıradan çıxacaq. Arıqlamaq üçün yürüyüş hər zaman faydalı deyildir. Bəli, yürüyüş insanı arıqladacaq, heç durmadan. Hətta bəzi xanımlarımız var, deyir, evdar xanımlar da, deyir, gün ərzində bütün günü hərəkət edirəm, heç dayanmıram, amma bəs mən niyə kökəm? Bütün günü hərəkət etmək, idman etmək deyil və fiziki aktiv olmaq deyil. İdman və fiziki aktiv hərəkət eyni hərəkəti minimum 20 dəqiqə ilə 30 dəqiqə arasında təkrar olunmasıdır. Baxın, idman budur. Yalnız o zaman çəki vermək olar. Həmçinin həkim bildirib ki, arıqlamaq üçün dietalar, idman hərəkətləri mütləq şəkildə həkim nəzarətində olmalıdır.